Yarat müasir incəsənət məkanının yaradılmasının 10 ili tamam olur. Bir həftə boyunca 10 il ərzində təşkil edilmiş ən əhəmiyyətli layihələr, o cümlədən sərgi, teatr və film nümayişləri, ustad dərsləri keçiriləcək yubiley tədbirlərinin açılış mərasimi maraqlı təqdimatlarla yadda qalıb. Yaratın fəaliyyət məkanlarından biri olan Daş Salnamə Muzeyinin fasadında təşkilatın 10 illik yubileyinə həsr olunmuş audio-vizual performans təqdim olundu. Sonra mərasimdə Yarat Müasir İncəsənət Məkanının rəssamlarının və xarici rəssamların əsərlərindən ibarət sərgi nümayiş olundu. Bir həftə ərzində 16 dekabr tarixinə qədər bizim gündəlik proqramımız hazırdır və bu proqram Yaratın 10 il ərzində keçirdiyi ən uğurlu və ən əhəmiyyətli tədbirləri əhatə edir. Bu tədbirlər arasında kino nümayişləri var, ədəbiyyat axşamı, uşaqlar və böyüklər üçün ustad dərsləri var. Bu proqramı Yaratın 10 illik fəaliyyəti haqqında çəkilmiş yeni sənədli film tamamlayacaq. Ön Söz, 10 Söz adlı yubiley sərgisində Yarat kolleksiyasının ən mühüm əsərlərindən ibarət ekspozisiyada Afrus Amigi, Faiq Əhməd, Rəşad Ələkbərov, Aida Mahmudova, İdris Xan və digər müasir incəsənət rəssamlarının installasiya, heykəl, video və foto əsərləri bir araya gətirilib. 10 il ərzində yaratdığı olan bütün layihələr hamısı, yəni belə deyək, baxanların, incəsənət sevərlərin hər bir stil, hər bir belə deyək, incəsənətin növünə uyğun layihələr keçirildi. Təbrik edirəm bütün Yaratı, bütün Yaratla maraqlananları, bütün incəsənət adamlarını. Yarat öz fəaliyyəti dövründə mən deyərdim ki, əsas istiqamətləri almışdı. Birinci əlbəttə ki, bizim ana xəttimiz müasir incəsənət sərgilərinin təşkil olunması və eyni zamanda müasir incəsənət istiqamətində maarifləndirmə tədbirlərini həyata keçirmişdi. Yaratın təsisçisi Aida Mahmudova uzun illər birgə çalışdığı yaradıcı kollektivə təşəkkür etdi. Biz bütün komandamızla çox sevinirik, çünki 10 ilimiz tamam olur. Zaman itibarilə bu 10 il bir an kimi gəlib keçdi. Amma bu vaxt ərzində çox işlər görülüb. Yarat komandasını təbrik edirəm. Öz işini sevən peşəkar insanlarla çalışdığıma görə özümü xoşbəxt sayıram. Sizə minnətdaram. Yubiley mərasimi tanınmış musiqiçi İsfar Sarapskinin solo konserti ilə davam etdi. Mahmud Rövşənoğlu, Şəhriyar Əhmədli, ATV Xəbər.